Gəncədə tələbələrin yaşadığı evə basqın edən şəxs saxlanılıb. Gəncə polis idarəsinin əməkdaşları naməlum şəraitdə baş vermiş quldurluq hadisəsini törədən şəxsin kimliyini müəyyənləşdirib. Araşdırmalar nəticəsində şəhər sakini əvvəllərdə məhkum olunan Elnur Bünyadzadənin tələbələrin yaşadığı mənzilə daxil olaraq onları əlindəki bıçaqla hədələyərək dəyəri 4000 manat olan qızıl gümüş və mobil telefonu quldurluq yolu ilə mənimsədiyi məlum olub. Qapını döydüm, kilətlədim, qaqaş, mənim adamım ya, kilədə qalmağa imkan var, sizdən qalsın. Dedi, qaqaş, yox. Mən də sikirdim, bıçağı sıxartdım, iki dənə telefon götürdüm, bir dənə seyb. Telefonları satdım, birini itirdim, 1000 manat pula satdım.